Ermənistan ötən ilin sonuna yaxın Rusiyadan Su-30 SM təyyarələrini alacağını açıqlamışdı. Artıq bu iddialar öz təsdiqini ötən həftə tapdı. Həm Rusiya tərəfi, həm də Ermənistan tərəfi Müdafiə Nazirlikləri səviyyəsində bu məlumatı təsdiqlədi. İlkin mərhələdə 4 Su-30 SM təyyarəsi Ermənistana təhvil veriləcək. Gəlin indi birlikdə məsələni analiz edək. Rusiya demək olar ki, ən böyük müttəfiqlərindən biri hesab olunan Belarusa bu təyyarələri uzun israr və xahişlərdən sonra satdı. Satmaq bir yana, təyyarənin tək birinin servis daxil olmadan qiyməti 60 milyon dollar dəyərində hesablandı və satışa çıxarıldı. Belarus hökuməti 12 ədəd Su-30 SM üçün 600 milyon dollar ödəməyə hazır olduğunu bildirdi və tərəflər əl sıxışaraq razılığa gəldi. Bəs necə olur ki, Rusiya adi təlim uçuşunu normal yerinə yetirməyə yanacağı çatmayan Ermənistana Su-30 kimi 4+ nəsil strateji qırıcı bombardmançı çox məqsədli döyüş təyyarələrini satır? Satır, yoxsa təhvil verir? Bu sualın cavabı isə çox sadədir. Götürək elə 4 ədəd Su-30 SM təyyarəsini ki, birinin dəyərini 50 milyon dollardan hesablasaq, cəmi 200 milyon dollar idi. İndi baxaq erməni ordusunun büdcəsinə. Yuvarlaq götürsək 500 milyon dollar. Hərbi büdcəyə bir ordunun bütün illik xərcləri daxildir. Şəxsi heyətin qida təminatından tutmuş, alınan sonuncu güllənin bartına qədər. Bəs Ermənistan Su-30-ları hansı pulla alacaq? Hələ ilkin mərhələdən sonra daha bir mərhələ yerinə yetiriləcək. Əgər 4 döyüş dəyərəsinin qiyməti bu ölkənin hərbi büdcəsinin dizini yerə qoyursa, hansı alış-satışdan söhbət gedəcəksə, bunu anlamaq o qədər də çətin deyil. Əvvəlcə onu qeyd edək ki, Rusiya Ermənistana 100 milyon dollar kredit ayıracaq. İki təyyarənin alışı belə yekunlaşır. Yerdə qalan 100 milyon dolları da birtəhər başqa bir səbəb ilə ört-basdır edəcəklər. 1997-ci ildə Rusiya öz müttəfiqlərinə 1 milyard dollar yardım edəndə, 2008-ci ildə 800 milyon dollarlıq hərbi yardım edəndə, kim onlara nə deyə bildi ki, indi də nəsə deyə? Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi çərçivəsində həm Minsk qrupunun həmsədr ölkələri, həm də Avropa özü bir mənalı olaraq Ermənistanın yanındadır. Fransa qondarma erməni soyqırımını rəsmi və dövlət səviyyəsində qəbul edir və hər il bu uydurma soyqırımın daş abidəsinə güllər düzüb, göz süzüb, göz yaşı tökən Avropa rəsmiləri tapılır. ABŞ Amerikada yaşayan erməni diasporuna elə qucaq açıb ki, bu qucağa oturan qardaşyanlar bu qucaqda hələ uzun müddət qucaqdan qucağa gəzmək istəyir. Rusiyanın da hazırki addımı təəccüb doğurmur. Günü-gündən güclənən, inkişaf edən, öz milli silahını, sursatını, hərbi texnikasını istehsal edən Azərbaycan Rusiyanı bölgədəki hərbi balansı qorumağa məcbur edir. Axı şimal qonşumuz 4-cə günə Ermənistanı dəstəksiz buraxanda Azərbaycan ordusunun indiki gücünü aşkaranə şəkildə gördü və hiss elədi. Bu 4 gündə isə ordumuz mümkünsüzü mümkün etdi ki, qarşı tərəf hələ də itkilərini sahib qutara bilməyib. Aprel zəfərinin ardından Ruslar Ermənistana İskəndər M strateji taktiki raket komplekslərini verdi ki, bəlkə Xaçaturyanlar biraz ürəklənə. Hazırki vəziyyətdə isə Su-30 SM təyyarələrinin Ermənistana dırnaqarası satışı iki məqsəd daşıyır. Diqqətlə fikir verək. Birinci məqsəd, sürətlə inkişaf edən Azərbaycan hərbi hava qüvvələrinin və hava hücumundan müdafiə qoşunlarının qarşısında sədd çəkmək. İkincisi isə bu üsulla dolayı yolla Azərbaycana Su-30 SM təyyarələrini ya da bu təyyarələri vura bilən sistemləri xüsusi şərtlərlə və qiymətlərlə satmaq. Axı, Azərbaycan Rusiyadan ən çox hərbi texnika alan ölkələrdən biridir. Necə deyərlər, həm ziyarət, həm ticarət. Rusiyalı mütəxəssislər çox gözəl bilir ki, Azərbaycanın Su-30 SM kimi yüksək kateqoriyalı, bəli, söhbət 4+ nəsil təyyarələrdən gedir ki, onları vura biləcək müdafiə sistemimiz yoxdur. Arsenalımızda olan S-300 Favorit və Buk-M kimi müasir hava hücumundan müdafiə sistemlərimiz var ki, onların da hava döyüşündə Su-30 SM-ləri məhv etmə şansı 50% təşkil edir. Yadımıza salaq ki, Rusiya Ermənistana İskəndər M komplekslərini təhvil verəndə düşünürdü ki, Azərbaycan da eyni adlı sistemləri Rusiyadan alacaq. Əvəzində isə bir müddət sükutdan sonra arsenalımıza Polonez və Lora tipli Belarus və İsrail istehsalı olan müasir taktiki, çox məqsədli, güclü zərbə və dağıntı potensialına sahib kompleksləri əlavə etdik. Bununla paralel olaraq Müdafiə Naziri General Polkovnik Zakir Həsənov hələ qeyd edilən sistemlər nümayiş olunmamışdan öncə öz açıqlamasında bildirdi. Bizi İskəndər raket kompleksləri ilə qorxutmasınlar. Orduda elə tip xüsusiyyətə malik sistem və raketlərimiz var ki, İskəndər raketlərini havadaca zərərsizləşdirə bilərik. Hazırki vəziyyətdə isə Ermənistanın Su-30 SM təyyarələrini alması bizdə çaşqınlıq yaratmamalıdır. Lazımi anda əgər Su-30 SM-lərlə zərbə endirmək fikrinə düşsələr,
Unutmasınlar ki, əgər silahlanmamızda olan Buk-M və S-300 favorit hava hücumuna müdafiə komplekslərimiz bu təyyarələri bir atəşdə vura bilməsə, eyni adlı raketlərdən eyni anda bir neçəsini həmin təyyarələrə hədiyyə edə bilərik ki, əgər düşmən 4 və ya daha çoxu Su-30 SM alacaqsa, bizim 40 və daha çox bu tip zenit raket sistemlərimiz var.